Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bakı-Gəncə-Bakı sürət qatarına start verilir. Azərbaycan dəmir yolları keçəcək dekabrın 30-dan itibarən Bakı-Gəncə-Bakı istiqamətində yeni sürətli sərnişin qatarının hərəkətinə start verilir. Bu barədə Oxaz qurumunun mətbuat xidmətinə məlumat verilib. Bildirilib ki, Bakı və Gəncə şəhərləri eləcə də həmin xətt üzə yerləşən rayonlarla nəqliyyat əlaqələrinin genişləndirilməsinə, həmçinin əhalinin sosial sifarişin ödənməsinə hesablanmış bu əməli iş müstəsna əməyə kəsb edir. Qeyd edək ki, Bakı-Gəncə-Bakı sürət qatarı hər ayın cüt tarixlərində, Bakıdan tək tarixlərində isə Gəncə şəhərinə saat 19:00-da yola düşəcək. Qatarın yolda olma müddəti 4 saat 28 dəqiqə təşkil edir. Sərnişinlərə nəzərinə çatdıraq ki, qatarın Biləcəri, Yevlax və Göran stansiyalarında dayanacaqları mövcuddur. 4 vaqondan ibarət qatarda 1-ci klas 9 yer, biznes 62 yer və standart 296 yer olmaqla cəmi 367 yer oturacaq yer var. Gediş biletləri dəmiryol kassalarında və internet saytında onlayn satılır. Hərəkət qrafikini və gediş haqqı tariflərini vətəndaşların diqqətinə çatdırırıq.